Qırğızıstanda Tacikistanla sərhəddə baş verən silahlı toqquşmada həlak olanların xatirəsinə 2 günlük milli matəm elan olunub. Ölkə prezidenti Sadır Japarov bununla bağlı fərman imzalayıb. Qırğızıstan Səhiyyə Nazirliyinin məlumatına görə, iki ölkə sərhədində baş verən toqquşmada 31 nəfər həyatını itirib. 120-dən çox insan xəsarət alıb. Ölənlərdən çoxu mülki şəxslərdir. Onlarla ev, həmçinin məktəb binası, sərhəd zastavası yanıb. 10 minə yaxın dinc sakin təxliyə olunub.